Cəlilabadda ağır yol qəzası baş verib, 5 nəfər ölüb. Reportun Aran bürosunun məlumatına görə hadisə Cəlilabad yardımlı yolunun Sərhədabad kənd ərazisindən keçən hissəsində qeydə alınıb. Hadisə zamanı VAZ-2107 və Mitsubishi markalı avtomobillər toqquşub. Qəza nəticəsində VAZ-2107 markalı avtomobilin sürücüsü 1966-cı il təvəllüdlü Məlikov Salih İsaq oğlu. Sərnişinlər 1978-ci il təvəllüdü Kərimov Elçin Xanverdi oğlu, 1970-ci il təvəllüdlü İmanova Şura Həsənağa qızı, 1995-ci il təvəllüdlü Şahbazova Gültəkin Həmzə qızı. 1975-ci il təvəllüdlü Kərimova Gülnarə Sulduz qızı hadisə yerində ölüb. Onların hamısı Cəlilabad rayonunun Şabanlı kənd sakinləridir. Qəza nəticəsində Mitsubishi markalı avtomobildə olan 3 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Onlar Cəlilabad rayonunun İnli kənd sakinləri. 1948-ci il təvəllüdlü Rəhimov Xudaş Musa oğlu, 1984-cü il təvəllüdlü Rəhimov Samir Xudaş oğlu, 2006-cı il təvəllüdlü Rəhimova Jalə Samir qızıdır. Yaralılar Cəlilabad rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılıb. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olmağı unutmayın.